Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərim. Masazər qəsəbəsində hal-hazırda, Masazər qəsəbəsində Qurtuluş 93 kompleksinə yaxın bir yerdə, stadionlar tərəfində belə bir gözəl, altında garajı, üstündə 2 mərtəbəsi olan möhkəm tikilmiş belə bir həyət evi təqdim edəcəm sizlərə. Həyət evi ümumi 2.5 sotda inşa olunub, tam sona qədər cüt daşla tikilib və Evim keyfiyyəti yol qabağındadır. İstəyən olsa hər bir tərəfdən gəlib baxıb yoxlatdıq da bilər. Həyəti gördüyünüz kimi çox genişdir. Həyətinə 3-4 maşın rahatlıqla keçəcək. Əlavə də altında qaraşı var. Qaraş hissəsini də göstərim sizə. Bütün kommunalları mövcuddur. Qaz, su, işi, kanalizasiya mövcuddur. Evin bu qaraşdan sonra da mərtəbə arası monolit betondur. Və bu 2-ci mərtəbənin 3-cü mərtəbə arası da monolit betondur. Qiymət münasibdir. Endirim olacaq. Nağd satılır. Sənədlidir evdir. Qaraj hissəsi görünürsüz, tam səliqəli, divarı rənglənib. Qaraj böyük həcmdədir. Qarajda ən azından 2 maşın, 3 maşın keçəcək. Əlavə bu hissəsində köməkçi sahəsi var. Və burada kombi üçün yeriniz azaca tutulub. Bu kombi hissəsi olan yeridir. Alıcı bu evə kombisini qoyub, mətbəx mebelini quraşdırıb dərhal köçə bilər. Evin arxasında da müəyyən qədər torpağı var, ərazisi var. Onu da vurğulayıram, belə bir ərazisi var bazarda demək olar ki bu cür nə evlərin sayıları məhduddur. Gördüyünüz kimi arxası da rənglənib, tam hazır vəziyyətdədir. Və keçir evin içində olan şəraiti sizlərə tam şəkildə göstərəcəm. Bir ədəd evdir. Sayları məhduddur. 2 üçdür qalib. O bu gördüyünüz bu qız dafora üçdür qalib. Onlar yəqin məş veriləcək. Kanalizasiya da qoşuludur. Həyətin tamamı daşlar çox səliqəli döşənilib. Burada yağış suyu üçün trapa var. Ümumi darvazasıdır və son dəfə istərdim Evim bu hissədə e, ümumi görünüşünü göstərəm. Keçək evin içində olan xəraiti göstərəcəm sizlərə. Qiymət də ki bir qədər sonra tam şəkildə bildirəcəm. İçərisinə daxil oluruq. Burda bizdə ikinci mərtəbə qalxan plitəkəndir. Plitəkən bu döşəmə burda granitdir. Altı hissəsi isti döşəmə ilədir. Plitəkən betondan tökülüb üstün mərvaridir. Ümumi ev 5 otaqdır. Belə bir qoşa qapıdır. Belə bir qoşa qapı gördünüz kimi, bu da qonaq otağıdır istə. Belə bir qonaq otağıdır, böyük həcmli bir qonaq otağıdır. Olmayacaq qismət, gözəl təklifdir, qaçırmağınıza gelməz. Və <coughs> aşağıda hamam otağını göstərəcəm. Tam təmir. Bir daha vurğulayım, masa hazırda Qoturuş kompleksin yaxın bir yerdə yerləşir. Yəni məktəbdə və avtobuslarda var. Yataq otağıdır. 1-ci mərtəbədə burda yataq otağı da var və burada sonuncu baxacağımız yer belə bir mətbəxsiz. Mətbəxi də göz qabağında da genişdir mətbəxi. Döşəmə var da, isti döşəmə ilədir. Tam hazır, gözəl təmirləndi. Rəhmet xalid. İşıq dərianlarıdır, qaç xətti su xətti, hamısı çəkil oyl. Dəh, boyağın fürs mə mümkün. Olmayanlara qismət. Evin qapıları da bəyaz vəqlardır. Aşağı mərtəbədə biz qonaq otağına baxdıq, mətbəxə və yataq otağına baxdıq. Qalıb ikinci mərtəbədə olan otaqları da sizə tam şəkildə göstərim. İkinci mərtəbəyə qalxmışıq. İki pəncərəlidir, silib təmizlərin tam təklif veriləcək. Burada eyvanlı balkondur. İndi bir daha buradan görünüşümü göstərəm, planını göstərəm. Yuxarıda bizdə 4 ədəd yataq otağı var. Ev 6 otaqdır. Bu yuxarıda olan belə bir, bir birinci yataq otağıdır. Gördüyünüz kimi həcmi göz qabağındadır. Yataq dəstirlə hasilə yerləşəcək. Burada bizim kiçik yataq otağıdır. Tam təmirli. Kombi xətləri çəkilib, yuxarı mərtəbənin hamısı qoyulub. Burada bizdə hamam otağıdır kinzi mənə aid olan. Döşəmə laminatlı, döşəmənin altı manarik betondur. Qiyməti 125 min manatdır. 125 min manat təklif olunur. 6 otaq, 2.5 sotda, sənəti qaydasında olan bir evdir. 10 min manat qismət gözəl təklifdir, qaçırmanı dəyməz. Yerində baxdıqdan sonra da qiymətlə bağlı az da olsa ayda mümkün. Sonra qədər təşəkkür edirəm.